Bura Yasamal rayonu Talstoy küçəsidir. Küçənin bir tərəfi hündür mərtəbəli binadan, digər tərəfi isə 2 və 1 mərtəbəli yaşayış yerlərindən ibarətdir. Burada yaşayan bir sıra sakin məhz bu hündür mərtəbəli binadan gileyli MTK-nın onlara yaratdığı problemdən şikayətçidirlər. Deməli, 14 mərtəbəli bina Abad MTK-ya məxsusdur. Tikintisi 2000-ci illərdən başlayıb, uzun müddət davam etdikdən sonra nəhayət ki, yekunlaşıb. Sakinlər deyir ki, tikinti zamanı kifayət qədər problem yaradan MTK bizə də müəyyən şərait yaradacağına dair vədlər verib. Amma vədi yerinə yetirməkdənsə əlavə çətinliklər yaradıb. Sakinlər iddia edir ki, ümumi istifadədə olan səkinin bir hissəsi MTK tərəfindən zəbt edilib. Zəbt edilən hissəyə metal dirəklər bastırılıb, zəncirlər vurulub, səkinin zəbt edilən hissəsi binanın qarşısında salınan avtodayanacağa əlavə edilib. Şikayətçilərin sözlərinə görə binada olduqca az sayda sakin yaşayır. Avtodayanacaqdan istifadəyə bir onlara icazə verilir, bir də kənardan gələn şəxslərə ödəniş müqabilində imkan yaradılır. Zəbt edilən səki daraldığından digər sakinlərə avtomobillərini saxlamağa demək olar ki, yer qalmır. Onların giləyi də məhz bundandır. Yeni bina, bina ilə bizim aramız, bizim binanası cəmi 4-5 metrdir. Siz təsəvvür edin, bu illər ərzində başımıza, təpəmizə daş tökülə-tökülə biz yəni burada yaşamışıq. Bu binada yaşayırıq, Talstoy 86. Deməli, bütün instansiyalara müraciət eləmişik, bütün əlimiz çatan qurumlara müraciət eləmişik. Rəsmi olaraq məktuba cavab yazırlar ki, təhlükəsizlik təmin olunmalıdır, ortada da heç bir şey yoxdur, heç kim də nə təmin eləyir, nə səsimizə səs verən var, vəssalam. Bu yeri bizə göy verdilər maşınlarımızı saxlamağa, məhəllə adamlarına. Biz burada saxlayırdıq. Söktülər özlərini giriş-çıxış eləmək üçün ələ oldu. Bir iki çay saxladıq, getdilər ki, yo, bura bizim yerimizdir. Mən də deyirəm ki, bizə sizin yeriniz lazım deyil. Bizə lazımdır ki, hökumət çəkisini çəksin burada. Necə qabaqları hökumətin təyin olunan çəkisində, qırağında biz saxlayırdıq o qonşular. İndi o imkan yoxdur bizdə saxlamağa. Hərəmiz bir dənə dərədə saxlayırıq. Evimizi qabağında maşınımızı saxlaya bilmirik. Bunun fors majoru var, oyanı var. Nəvələr oynaya bilmir, uşaqlar çıxa bilmir. Görürsünüz də, bayaqdan 10 dənə maşın keçib. Buradan maşın keçmir. Maşın saxlama, baxız, biz harada saxlayaq maşınlarımızı? 5 dənə yerdə çepdir. Biz elə bil ki, buradan, nə bilim, elə bil ki, uzaqlaşdırırlar. Demək, bu səki, bütün ömür boyu burada nə qədər qonşular maşın saxlayıb. İndi nə o tərəfdə, nə bu tərəfdə saxlamağa imkan yoxdur. Şəhəri də bütün hər yerdə yəni o qədər probkalar var ki, biz heç şəhərin başqa yerlərində də heç saxlaya bilmirik, yer tapmırıq. Hələ də MTK-nın cəfasını çəkdiyini deyən sakinləri dinlədikdən sonra bina komendantına MTK-nın məsul şəxslərinin bizimlə əlaqə saxlaması üçün telefon nömrəmizi qoyaraq hələlik ünvanı tərk edirik. Bura geri dönüşümüz isə 3-4 gün sonra oldu. Yenidən gəlişimizin səbəbi Yasamal rayon icra hakimiyyətindən hansısa bir məsul şəxslə görüşmək və onlar tərəfindən əraziyə baxış keçirilərək münasibət bildirilməsi idi. Sözü gedən ünvanda saatlarla gözlədikdən sonra bizə bir şəxs yaxınlaşdı. Özünü təqdim etməkdən boyun qaçıran həmin şəxs bildirdi ki, bu ərazinin ona aidiyyatı yoxdur və ərazi MTK-ya məxsusdur. Ərazidən uzaqlaşırdıq ki, günlərdir gözlədiyimiz zəng də gəldi. Zəng edən MTK-nın təsisçisi Arif Mədətov olduğunu dedi. O, öncə şikayətçiləri qonşular adlandırdı. Sonra bildirdi ki, qonşularının iddia etdiyi kimi heç bir qeyri-qanuni iş görülməyib. Səki də zəbt edilməyib. Bu binada, həyətdə təşkinin böyülü ilə şəhəri tərəfə uzun müddət maşını saxlayan obrisi, həyətin obrisi tərəfində yaşayan qonşular vardı. Biz onlara dedik, qardaş, xaric edin, keçin o tərəfində, yolun o tərəfində, öz tərəfində. Onlar da keçiblər. İndi keçəndən bəzilərin istəmələ keçməyə, biz dedik ki, yox da, buranı zəncirliyiz, keçmə. İndi keçmirlər, sizə şikayət edib, çəkirlər, özləri bilər. Qanunsuz heç nə eləməmiş, eləməliyik, bizdə yox, bizdə xasiyyət yoxdur. Şikayətçilər bir söz deyir, təsisçilər isə digərini. Deyəsən, məsələnin bir yolu var, o da məhkəməyə müraciət. Düşünürük ki, məhz bu yolla qonşulardan hansının haqlı olduğu bəlli olar.